yəni sən neçə dəfə demişəm ki, bax, yazı yazarkən xətti və fikir verirsən. Niyə belə səliqəsiz yazırsan sən? Ay, Elnarə bacı, tələsik olub, ona görədir. Tələsmək lazım deyil, axı, neçə dəfə demişəm, tam sərbəst səliqəli yaz. Biləndər məni tələsdirir, gəl. Elnarə bacı, bəzən olur ki, biz Ayanla oynamağa gedirik. Deyirəm ki, Ayan, sən də gəl, gedib oynayaq. Ona görə də o biraz yazılarını yazanda səliqəsiz yazır. Amma bütün bunlara baxmayaraq, necə görünürəm? Bütün bunlara baxmayaraq, gərək Ayan səliqəli yazsın və Ayan kimi digər dostlarımızla. Sən bax, İbləndər, yazı yazanda Ayanı götürüb aparırsan oyun oynamağa, onun fikrini yayındırırsan. Belə eləmək olmaz. Əsas nədir birinci, neçə dəfə demişəm? Əsas dərsdir. Dərsləri eləyin tam şəkildə, hazır olsun dərsləri, sonra gedib oynaya bilərsin. Biləndər, eşitdim, bundan sonra mən dərslərimi tam bitirməmiş, məni oynamağa çağırma. Yaxşı dostum, yaxşı. Həm də ki, Biləndər, Ayan, səliqəli yazı yazmaq üçün yadınızdan çıxartmayın. Part arxasında düzgün əyləşmək lazımdır. Düzgün şəkildə əyləşirsiniz, qələmi nə bərk sıxmaq olmaz, nə boş tutmaq olmaz. Normal şəkildə tutursunuz və yazı yazmağa başlayırsınız. Əsas şərt düzgün əyləşməkdir. Yadınızdan çıxarmayın. Yaxşı? Yaxşı. Elnarə bacı, başımız qarışıb söhbətə. Amma dostlarımızı salamlamamışıq. Düzdür. Salam uşaqlar, hər birinizi salamlayıram. Başım qarışdı həqiqətən də, sizi salamlamağı unutduq. Üzürlü sayın, necə də əhvalınız? Səliqəli yazı yazmağı yəqin ki, siz də bacarırsınız. Səliqəsiz isə əgər yazılarınız mütləq nə etmək lazımdır? Biləndər bir ara səliqəsiz yazırdı, sonra hər gün çalışdı üzərində 20 dəqiqə, 30 dəqiqəni yazı yazmağa sərf elədi. Hər gün eyni qaydada yazı yazırdı. Onun xətti çox düzəlib həqiqətən də. Düzdür, Biləndər? Hər gün yazı yazmaq işə yaradır. Çünki özün də biraz çalışmalısan, zəhmət çəkməlisən, iradən olmalıdır, daha sonra sizdən daha da yaxşı yaza biləcəksən. Həm də ki, sürətli yazı yazmaq vərdişin qazandın, düzdür? Düzdür, tamamilə doğrudur. Aferin sənə. Qapının zəngi də çalındı, dostlarımız gəldi artıq. Bunları yığışdıraq, baxaq kim gəlir. Necə dəhvalınız? Yaxşı. Ayan, Biləndər, ilk olaraq dostlarımızı tanıyaq, necə fikirləşirsiniz? Tanıyaq, Elnarə bacı. Baxın, yanımda gördüyünüz bu dostumuzun adı Nadirdir. Nadirin 10 yaşı var və deyir ki, kompüterdə oyun oynamağı çox sevir. Mənə maraqlıdır, gün ərzində Nadir kompüterdə neçə dəqiqə oyun oynayır? Saat yəqin ki, deyil, düzdür? Bəzən oynayıram. Nə qədər oynayırsan? Yarım saat, bir saat. Yuxarı baxırsan. Yarım saat olar elə. Bax, hər gün yarım saati keçmək. Yaxşı? Yaxşı. Bu dostumuzun adı Hüseyindir. Buyur mikrofonu, Hüseyin. Özün haqqında danışacaqsan. 9 yaşı var Hüseyinin və kitab oxumağı çox sevir deyir. Hə, Hüseyin? Bəli. Hansı kitablar oxuyursan? Nağıl kitabı. Ən çox nağıl kitablar oxuyuram. Məsələn, hansı nağılları? Cırtdana, qırmızı papağa oxuyuram. Bir növbəti dostumuzla tanış olaq, ver mikrofonu. Bu dostumuzun adı isə Fəqandır. Fəqanın 10 yaşı var, baxın bu dostumuzun. Və o futbol oynamağı çox sevirəm deyir, hə? Hə. Futbolu harada oynuyorsun? Məktəbin həyətində, yoxsa dostlarınla məhlədə? Öz məhləmizdə, dostlarımla. Toplaşırıq, oğlanlar oynayırıq. Oğlanlarla oynayırsın. Başqa hansı oyunları bacarırsın bax oynamağı? Başqa hansı gizlən paç, qaş tutdu. Bu gözəl qızımızın adı isə Xədicədir dostlar. Xədicənin 9 yaşı var və o rəsim çəkmək həddindən artıq çox sevir. Öz rəsimlərini də gətirib, hə? Bəli. Sən öz çəkdiyin şəkilləri göstər dostlarımıza. Gözəl şəkilləri idi, çox sağ ol. Bax, orada yeni ilə aid bir şəkil gördüm. Ən çox sevdiyim bayram yeni ildir. Bəli. Buyur, danış. Yeni ildə məhz nəyi sevirsən? Hədiyələri. Əsli qızımızın 10 yaşı var, Biləndər, Ayan. Deməli, əsli qızımız evdə plastilinlərdən, rəngli kağızlardan əl işləri hazırlayır. Nə gözəl. Danış.
Danış görüm, əslində nələr hazırlamısan evdə? Məsələn, plastrinlə məktəbdə müəllimə stol, stol verəndə hazırlamışam fəqamla. Sonra evdə sandıqça kimi kağızdan, rəngli kağızlardan, karandaş qabı hazırlamışam, şəkil çəkməyi də xoşlayıram. İndi baxım, sizin üçün nə məlumat səsləndirim, hansı ki biz o məlumatı heç vaxt səsləndirməmişik və yaxud da səsləndirmişiksə bu çox tanımlıq. Deməli, belə bir məlumat var burada. Meyvə çəyirdəyi nədir? Hər biriniz susun. O nədir, Nare bacı? Bilmirsən, ayan səndə. Mən bilirəm. Nədir? Nare bacı, biz meyvələri yiyirik. İçində görür ki, qalın təbəqə var, bu təbəqəni sındırırsan, içində isə tum olur. Həmin o qalın təbəqə isə çəyirdəyi deyilir. Biz onu adətən bəzi uşaqlar çaşıb tum deyirlər. Hə, bəlkə bu məlumatı da səsləndirim mən əlavə sənin bax dediklərinə bax əlavə olaraq. Səsləndirək. Aha, meyvə çəyirdəyi meyvəni yetişdirən bitkinin toxumlarıdır. Çoxlu növ meyvə var. Əksəriyyəti də şirəlidir bildiyiniz kimi və qida maddələri ilə zəngindir. Heyvanların bir çoxu da dostlar meyvə ilə qidalanır. Toxumlar heyvan tərəfindən udulur və sonradan da xaric olunur. Bitki öz toxumlarını bu yolla səpəliyib yayır. Toxumlar yəni yerə tökülür və oradan yenidən meyvələr bitirsiniz. Bax, çəyirdəkli meyvələrdən hansılarını deyə bilərsiniz dostlar? Hə, mikrofonu deyə gözəlim. Şaftalı, sonra albalı, qaysı, gilas, başqa? Alma, alça, hə? Ən sevdiyiniz meyvələrdən biri. İndi isə istəyirəm ki, dostlar, bir oyun oynayaq. Çox maraqlı bir oyun olacaq. Biləndər bu haqda indi sizə maraqlı bir məlumatı da verəcək ki, oyun nədən ibarətdir? Buyur, Biləndər. Nare bacı, bu oyunumuzun adı Tap Görəkdir. Oyunun qaydaları haqqında sizə məlumat verirəm, dostlar. Nare bacı, dostlardan birini gətirəcək, bax, bura qarşıya, onun gözləri bağlanacaq. Daha sonra isə onun qarşısına yemək deyə gətirəcək onun üçün, amma demirik nədir? O isə nə edəcək? Onu yeməklə biləcək ki, bu nədir? Əsli, anladın oyunun qaydasını. Səndən başlayaq. Başlayaq. Gəlirsən, dayanırsan burada. Mən sənin gözü bağlayım. Bağlandı, indi gedib gətirir, hə? Gördünüz, dostlar? İndi veririk əsli qızımıza, yeyir, əsli açaq durur. Kalbasa. Kalbasa, aferin, aferin, alqışlayırıq. Əsli qızımıza alqışlayırıq və buyur əyləş, əsli, mən qoyum bunu. Növbə Xədicən indi. Buyur, Xədicə, gəl. Görmürsən? Gedim, gətirim tez. Görəsən, nə yiyəcək, ayan dostum? Maraqlıdır. Kameradan bizi izləyən, efirdən bizi izləyən dostlarımız, baxın, bu nədir? Baxın. Gördün? Aha, indi sizə göstərim. Səs salmırsınız. Sakit. İndi Xədicə qızımız yiyəcək. Aç, Xədicə. Yemə, Xədicə. Ye, ye. Biz heç pis şey gətirərik. Ye, bax. Xoşuna gəlir, Xədicə. Mikrofonu gətirim. Baxaq görüm, Xədicə tapdı ya yox. Hə, Xədicə nə idi? Pendir. Aferin, aferin. Alqışlayırıq Xədicəni də. Açım gözümü. Sən gedəyləş. Mən də gedim bunu qoyum yerinə. Nare bacı, bəs indi kim iştirak edəcək? İndi Fəqanın növbəsidir. Gəl, Fəqan. Gördün? Biləndər, gördün nə? Mən gördüm. Sakit, sakit, sakit. Hə, açırsan ağzını. Biləndər, ona bak. Deyəsən, duzdur. Baxaq, Fəqan dostumuz bildi nədir? Hə, Fəqan? Şəkər tozu. Aferin, alqışlayırıq Fəqanı. Aferin, Fəqan. Sən də buyur, əyləş. Mən gedim bunu qoyum.
Aha, görürsən, Nare bacı, növbəti tapşırığı nə olacaq, nə gətirəcək o? Heç mən özüm də bilmirəm. Hə, Hüseyin, gəl, indi sənin növbəndir. Bizi izləyən dostlarımız, baxın. Vay, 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 mən olsaydım yeməzdim. Sakit, sakit. Hə, aç ağzını. Limon. Dayan, mikrofonu gətirim, dayan. Nədir? Limon. Düz, Azərin, alqışlayırıq, xoşuma gəldi limon. Bə. Buyur, əyləş, çox sağ ol, Yaqan. Əyləş, aparırım bunu. Dərs sonunda nadir dostumuz qaldı. Nadir dostumuz artıq hazırdır və mənim əlimdə olana baxın siz ilk olaraq. Vay, vay! Siz də baxın. Mən yemək istəmirəm. Hə, Nadir. Ay da, nə ola bilər sən? Aç ağzına, vay, yemə! Az gözəm. Aha. Kirləş, mən mikrofonu gətirir. Yaşan tatlı deyil, hə? Nə idi o? Nə idi, Nadir? Dadı necədir, dadı necədir? Şirindir, turşdur, acıdır. Necədir dadı? Acı. Acıdır, səncə nə ola bilər bu biraz acı olan? Hə? Bəlkə az oldu, yeyə yeyəsən. Onu yeyə deyirsən sən? Kartof qızartmasının üstünə tökürsən. Bəh, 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 bəh. Nadir tapmadın? Şey, keçir. Keçubdur, düzdür, aferin, alqışlayaq, Nadiri alqışlayaq, aferin. Nare bacı, bu oyunda həqiq dostumuz çox gözəl iştirak elədi və ona görə də bu oyunun qalibi mənim ağıllı dostlarım. Hər biriniz qalibsiz, alqışlar gəlsin dostlar özünüz üçün. Alqışlayaq özünüz üçün, aferin, aferin. Çox sağ olun dostlar, bugün gəldiniz, verilişimizdə iştirak elədiniz, çox maraqlıydı sizinlə olmaq, darıxmadınız. Biz də heç darıxmadıq, amma artıq sizi yola salmalıyıq. Verilişimiz amma davam edir. Ekran qarşısında əyləşən dostlarımız, siz heç yerə ayrılmırsınız. Bu mənəm rubrikası üçün çoxlu şəkillər göndərmişsiniz dostlar. Bunun üçün ilk olaraq sizə minnətdaram. Verilişimizi izləyirsiniz, şəkillər göndərirsiniz. Çox sağ olun, amma şəkillər göndərəndə mütləq və mütləq arxa fona fikir verin. Ondan əlavə effektlər atmayın. Yaxşı mı? Sadəcə şəkili göndərin və biz bu mənəm rubrikasında yayımlayacaq həmin şəkilləri. Elə indi də bu mənəm rubrikasının zamanı da buyurun, izləyin.
dostlarımız, studiyamızda baxın qonaqlarımız var. Bu uşaqlar Ağdam rayon Xanşinski adına Uşaq Muğam Musiqi Məktəbindən gəliblər. Xoş gəlib, səfalar gətiriblər. Mən istəyirəm ki, ilk olaraq onlarla tanış olaq. Təqdim eləyəcəm indi sizi. Birinci, bax, bu balaca dostumuza yaxınlaşın. Sənin adın nədir? Ayxan. Ayxan, bax, çoxlu qastrol səfərlərində olursunuz, düzdür, başqa ölkələrə gedirsiniz. Mənim deyə görür, mənə hər zaman maraqlıdır ki, bax, hansı ölkədə sizi daha isti qarşılayıblar? Biz Türkiyədə, İranda tədbirdə olmuşuq. Türkiyədə mən ifa elədim, Bəhbəx xalq mahnısı, bəri bax, Türkiyə, qardaşımız Türkiyə ölkəsində bizə alqışladı. Hə, qardaş Türkiyə ölkəsində daha gürültülü alqışlayıblar, hə? Ona görə də daha çox uyadında qalır. Mən ən birinci Xətaya müəllimi, ikinci növbədə isə məni öyrədən Şaiq müəllimə minnətdarlığımı bildirirəm. Bugün hansı mahnını ifa edəcəksiniz? Mən bugün xalq mahnısı Bəri Baxı ifa edəcəyəm. Deməli, Ayxanı müşahidə eləyəcək tarda Cəmal, kamançada Etibar, nağarada Rəsul və müəllim də İbayev Şaiqdir. Buyurun, sizi dinləyirik dostlar. Bu canlı ifa həqiqətən də alqışa layiqdir. Çox sağ olun uşaqlar, minnətdaram. İndi isə istərdim ki, əziz ekran qarşısında əyləşən dostlarımız, elə bu musiqi məktəbindən gələn digər üzvlər ki var, onlar üçün şərait yaradaq ki, onlar da öz istedadlarını nümayiş etdirsinlər. İlk olaraq təqdim edeyim, sintizatorda Könül xanım, nağarada Azər, qarmonda isə Nihat, papaq rəqsini ifa eləyəcəklər. Buyurun. Müzik Thank you.
İstərim ki, bir neçə sual verim sizə. İlk olaraq, təbii ki, böyük Könül xanıma yaxınlaşacağım. Könül xanım, iştirak elədiyiniz müsabiqələr haqqında zəhmət olmasa məlumat verərdi. Bizim məktəbimiz çox müsabiqələrdə iştirak edibdi. Festivallarda iştirak eləmişik, müsabiqələrdə iştirak eləmişik. Laureat olmuşuq, yerlər tutmuşuq, birinci yer tutmuşuq. Aha, nə gözəl, nə gözəl. İndi dostlarımızla da biraz söhbət eləyək. Dostumuz biraz qaşqabaqlı oğlana oxşayır. Necəsən? Yaxşı. Tək yaxşı ol. Bax, sənin belə bir sualın var ki, sən Azərbaycanda yəni sənətçilərimizi tanıyırsan da, muğam ifaçılan xanəndələri. Kimi müşahidə eləmək istəyərdin? Arif Babayevin müşahidə eləmək istəyirəm. Aha. Ən böyük arzun budur. Aha. Və bu dostumuza bir sualın var ki, sən digər klavişli alətlər ki var, musiqi alətlər, onlarda ifa eləməyi bacarırsan. Hansılarda? Sinizator, piano. Sintizatorda da bacarsan, piyanoda da, həmçinin də qarmonda. Uğurlar arzulayıram uşaqlar, çox sağ olun, minnətdaram bugün gəldiniz, verilişimizdə iştirak elədiniz. Əziz ekran qarşısında eləşən dostlarımız, sizinlə isə sağollaşıram. Sonda elə bu musiqi məktəbindən gözəl bir ifa gələcək, kəndimiz mahnısı olacaq. Bununla da sizinlə sağollaşırıq. Sağ olun.